Hər vaxtınız xeyir olsun. Xanımlarımız, bugün mən sizə SPF-dən danışmaq istəyirəm. Bilirsiniz, bizim SPF 50-miz ən sevimli kremimizdir. Bilirsiniz, günəşə şüalarına qarşı olan bir məhsulumuzdur. Bu, hər zaman istifadə etdiyimiz məhsul. Mən sizə yeniliyi göstərmək istəyirəm. Bax, bu yenilik budur. Deyəcəksiniz, bu nədir? Niyə bu qədər kiçiklikdir, minicikdir? Bu minicik olmasının səbəbi, baxın, stick formasındadır. Çantanıza rahatlıqla ata biləcəksiniz. Bu şəkildə açılır və dərinizə tətbiq eləyirsiniz. 2 saatdan bir siz öz SPF-nizi yeniləyə bilərsiniz. Yəni bu şəkildə. Bunu bununla əvəz eləyə bilərsiniz. SPF, hər ikisi SPF 50-dir.